Avqust ayında cəbhədə yaşanan qısa müharibədən sonra Azərbaycan ordusunun cəbhədəki addımları barədə məlumatların dəqiqliyi ilə mediada yer alması və bunun ardınca cəmiyyətdə yaşanan narahatlıqlar yenidən müzakirə obyektidir. Müxbirimiz İlkin Kərimovun bu barədəki araşdırması davam edir. Cəbhə ilə bağlı hərbi sir sayıla biləcək məlumatların yayılması cəmiyyətdə narahatlıq doğurur. Dövlətin milli maraqlarına uyğun olmayan xəbərləri 1-ci Qarabağ müharibəsi zamanı efirdə, qəzetdə görməyən, şahidi olmayan döyüşçülər indi torpaqlarımızın 20% işğal olduğu halda görəndə çox təəccüb edirlər. Məsələn, keçmiş döyüşçü, ehtiyatda olan polkovnik Məhərrəm Cahangirov deyir ki, 20 il Sovet ordusunda, 20 ildə Azərbaycan ordusuna xidmət edib. Bu 40 ildə rastlaşmadığı halda indi qarşılaşır. Düşünür ki, müharibə şəraitində yaşayan ölkədə hərbi məlumatları öz təxəyyülünün məhsulu kimi tirajlamağa imkan vermək olmaz. Çox şeylər məhvidir. Çox şeylər xidməti istifadə üçündür. Onun bəlkə bütün millətin, xalqın bilməyinə heç ehtiyacı da yoxdur. Birincisi, əsgər anaları, valideynlər, ataları rahat olmalıdırlar. Əsgərlər özləri rahat olmalıdırlar. Bu psixoloji durumu, psixoloji amilləri biz aradan qaldırmalıyıq. Əfqanistan və Qarabağ döyüşlərinin iştirakçısı Taylan Eyvazov yalnız düşmənin bəhrələnməsinə xidmət edən bu tip məlumatları yayanları hüquqi məsuliyyətini dərk etməyə çağırır. Ən əsası isə hərbi sirrin qorunması ilə bağlı. Müharibə şəraitində yaşayan ölkənin kütləvi informasiya vasitələri də, həvəskar çəkiliş aparan vətəndaşı da bilərəkdən və ya bilmərəkdən yaydığı informasiyalara görə məsuliyyət daşıyır. İlk əvvəldən də biz təbii olaraq bunu müşahidə eləmişik ki, ayınız öz deməli qaynar nöqtələrdən reportajları önəmli şeylərdə qalıb. Amma heç vaxt biz onu şahid olmamışıq ki, ayınız götürsün hər hansı bir müəyyən sirr ola biləcək bir məqamları çəkib göstərsin açıq aydın. Hər hansı pozisiyanı, hər hansı texnikanı, hər hansı bir düşmənə kəşfiyyat deməli məlumatları verə biləcək hər hansı bir məqamı. Təbii ki, bunları biz görməmişik. Duyulun sonu avqustun əvvəlində qoşunların təmas xəttində qısa müddətli müharibə zamanı bəzi kütləvi informasiya vasitələri cəbhədən yoxlanılmamış, rəsmi mənbəyə olmayan xəbərlər yaymışdı. Bu məlumatlar sırasında ordumuzun hərbi texnikasının hərəkət istiqamətini tutmuş sayı, hətta nömrəsi belə açıq-aşkar şəkildə nümayiş olunurdu.